Mingəçevir şəhər 4 saylı tam orta məktəbdə baş verən qanunsuzluqlarla bağlı daxil olmuş vətəndaş müraciət əsasında şəhər prokurorluğunda araşdırma aparılıb. Araşdırma zamanı Azər Qaziyevin qeyd edilən təhsil müəssisəsində direktor vəzifəsini icra etdiyi 2020-2023-cü illər ərzində məktəbdə texniki vəzifədə çalışan, işə davamiyyəti olmayan işçilərə əmək haqqı ödənilməsi yolu ilə 26 min manatdan artıq dövlət vəsaitinin mənimsəməsi və israf etməsinə şübhələr müəyyən edilib. Fakta görə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət başlanılarak istintaq aparılır.